Gel Qonaq Ol Telli Marafonunun qonağı Murad Arif'dir. Şovmen ve diğer ligaliyalar var. Onları da mən söyleyə bilərəm. Ama istəyirəm indi estafeti. Ay can, ay can. Hazırlaşıb Murad. Ötürürəm Murad'a. Salamlayırıq sizi. Hoş gördük, hoş gördük. Murad, nə gözəl baladı. Bir mənim yerimə onun maç eləyərsən, bir belə yanaqlarından onun. Ay can, Allah saxlasın bütün gözəl balaları. Necəsən Murad? Bugünlər işimizin adı budur. Ay, sağ ol. Deyim, zarafatcan o videolar ki yayınlanır, müəllimə dərs zamanı əsəbləşir, evdəkilərə bağırır. Sakin durun da. Demək, eyni durumu hal-hazırda ve 5 dəqiqə bundan əvvəl biz evimizdə yaşayırdıq. Ona görə artık heç kimi qınamıram. Yəni ki, təsadüfə gətirdik, biz bağda qalırdıq. Müəyyən işlərlə bağlı, məhz bugün bağdan, gördüyün kimi qaralmışıq, bağdan Bakıya gəldik və toparlanmaq lazımdır. Canlı efirə qoşuluruq, ictimai televiziya, mənim vətəni və s. Yəni ev köçür və uşaqlar da, qızım onu dağıdarsan, bax, onu eləsən, kayıp uçacaq. Demək, uşaqlar da başımıza çıxır da, yəni onlar dağılmışıq, biraz da dağıdır. İndi apar topar necə toparlanmışıqsa, mən hal-hazırda canlı bağlantıya yayınlandığımız bu, qurğunu, bu telefonu nəyin üzərində qoymuşam ki, onu keşke görəydim. İndi görməsək də sən bizə de görək nəyin üzərindədir o, ürəyimiz sıxıldı. Yox, onu onu çəkdim, onu mən Instagramdan göstərəm. Bu qurğunu qədim Romalılar da hətta düşünə bilməzdilər. Çox şadam sizi eşitməyə. Verişinizə əvvəldən baxıram, zövq alıram. Sadə sizin peşəkkarlığınız, o sizdə olan drive, istəlik belə maraqlı, anlamlı insanlar, belə dəyərli qonaqlar. Lənkərana da baş tutduq, üz vurduq, baş vurduq, üz tutduq. Caz musiqisində də danışdıq. Gülə xanımı da görmək çox xoş idi və əlbəttə ki, doğma ictimai kollektivini ürəkdən salamlayıram, öpürəm. Murad, sən bilirsən də, deməli, bugün biz efirimizə nənələrlə başlamışıq, onlar bir belə partlayış, sıçrayış ediblər və yekunlaşdırırıq bugün efiri səndən, sən də gərək elə bir nöqtə qoyasan bu yönə. Mən yazdım, oxumaq lazımdır. Ya, biraz sonra, hələ ki biraz sonra, sən mənə de görün, bu karantin müddətində sən paslanmadın ki, yəni yeni bir işlər, proyektlər, yəqin ki bu hamısı artıq ideyalar var. İnana bilmərəm ki, sakit dincə oturasan. Talib 5 kilo tökəlmişəm. Bu məruzun həqiqətən də böyük bir stresdir. İndi biraz da öz depresiyamdan danışıb tamaşaçılar da həmin dalga etkiləmək istəmirəm. Qətiyyən əsla karantin bitir və kilolar da gedəcək. Gedəcək, əlbəttə gedəcək. Təlqin edirəm hal-hazırda özümü, amma təbii ki, mən ümumiyyətlə işkolik bir insanam, iş xəstəsiyəm. Mən belə başa düşəm ki, mənim həyatımın ayrılmaz parçası deyilər, insan üçün dəyərlər nədir, ailədirmi, misal üçün inanclardırmı, puldurmu. Hesab edəm ki, mənim ən əsas iki dəyərimdən biri səndəmə iş imiş, digəri də ailədir. Və yalnız ailə ilə tək baş-başa qalmağın özünün böyük üstünlükləri olsa da belə, işləmək mənim üçün çox vacib bir şeydir. Həqiqətən, insanı tonusda saxlayır, insanı formada saxlayır, sözün hər mənasında. Amma bilirsiniz, müvəqqətə çətinlikdir. Həm də ki, mən tək deyiləm axı. İnsanlar var, eyni ilə mənim qədər, bəlkə də məndən daha betər durumdadır. Və bunu anlayaraq, çiyin-çiyinə, qol-qola, qəlb-qəlbə, biz bu çətin dönəmləri keçirmək məcburiyyətindəyik. Sevindirən cəhət odur ki, bu uzun müddətli deyil, bunun vaxtının bitməsinin də tarixi açıqlanıbdır artıq. Yəni, karantin də bitəcək, ballarımızı da gəzdirəcəyik həyətdə, parklarda, işimizə də dönəcəyik, çəkilərimizi də itirəcəyik lazımdırsa, hər şey yaxşı olacaq. İnşallah. Biz odur ki, insanlığımızı qoruyar, insanın qəlbində olan o işıq var, o şua var, onu bərk-bərk qoruyub saxlayar, bu vacib cəhətdir. Doğru. Əziz dostum, sənin istedadın hamımıza bəllidir. Gözəl mahnıların, deyək ki, yaradıcısısan, yaxşı verilişlər aparırsan, maraqlı layihələr təqdim edirsən, hətta bizim səs yarışmasında belə münsif kürsüsündəsən. Yəni, bir çox uğurların bu yaşına qədər şükür Allaha ki var və bundan sonra da elə iri addımlarla irəliləməyi arzu edirəm sənə. İnşallah. Murad, istəyirəm, yaxşı bir mahnı, bir pozitiv ötürək də insanlarımıza. Necə bilirsən? Məmnuniyyətlə, bu coşkulu mahnı deyil, indi bu ev şəraitində oturaq vəziyyətdə icazənizlə öz yazdığım bir lirik mahnı oxuyacağım sizə, amma pozitivdir. Günəş dolunu ərdə. Buyur. Yeganə
arzumdur ki bu sevgini seninle yaşayayım. Yegane isteğimdir bir ömrüm en seninle paylaşayım. Hayat özü baştan başa bir mucize. Doy gülsün sade bizim özümüze. Yollar açık olsun sevgimize, sevgimize, sevgimize. Sen benim en el çatmaz hayallerim, sen benim güneş dolu sabahlarım. Ne olsun çok insan var bu hayatta, bir tek sen yeganem sen dünyada. Sen benim en el çatmaz hayallerim, sen benim güneş dolu sabahlarım. Ne olsun çok insan var bu hayatta, yalnız sen yeganem sen dünyada. Bravo. Bravo, çok sağ ol. Ne güzel, güneşli sabahlara sesliye insanlarımızı. Murat, artık zamanımız bitir ama ürəyim partlayar, sen bunu eləməsən. Bayağı şekil çektin ha. O şekli bir göster kameraya, baxaq görəyin, ne şekliydi çekmiştin. Tamam, demek Güldan var. Aha. Mikael'in elinden Zvezdnyi Voyni kitabını uğurladım. Daha sonra mətbəxtdən bir kutu tapdım içinde fındıqlarla. Bir baxaq, bir baxaq. Bir qurğu yaratmışam ki, plan belə dayanır. Belədir də. İnsanın fantaziyası yetər ki, işləsin. Çox sağ ol, Murat. Kəsinlikli tezliyə hamımız gedəcək oppalara. Az qalır. Əla, təşəkkür sənə.